Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 20.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. Çətin epidemioloji vəziyyət COVID-19 Gürcüstanda daha 86 nəfərin ölümünə səbəb oldu. Görünməmiş ölüm nisbət fonda Səhiyyə Nazirliyi ağır xəstələr üçün idarə etmə protokoluna yenidən baxılmasın, lazım olduğunu istisna etmir. Səhiyyə Naziri bugün məsələ ilə bağlı danışdı. Katerina Tikaradze Tocilizumab dərmanı mövzusuna da cavab verdi. Bu dərman orta və şiddətli COVID zamanı ürək xəstəliyi olan xəstələr üçün təyin edilir. Nazir dərman çatışmazlığının olmadığını və bunun dövlət tərəfindən maliyyələşdirildiyini bildirir. Onun sözlərinə görə artıq müvafiq qurumlar xəstələrin dərman özləri almaları olduqları barədə yayılan məlumatları araşdırırlar. Şidakartli bölgəsinin kəndlərində peyvənd prosesi davam edir. Bu dəfə Kareli Bələdiyyəsinin işğal xəttinin yaxınlığındakı Dvani kəndi əhalisi peyvənd edildi. Peyvəndin dozası yerindəcə qeydiyyatdan keçməklə əldə edilə bilər. Sağlamlıq və Müdafiə Nazirliklərinin mobil briqadalarda daxil olmaqla Şidakartli boyunca 7 yerdə peyvəndləmə prosesi davam edir. Leyboristlər Partiyasının lideri Şalvanın Telaşvili davaya sürətlə baxılması üçün Tbilisi Şəhər Məhkəməsinə müraciət edib. Leyboristlər Partiyası bələdiyyə nəqliyyatının müvəqqəti olaraq məhdudlaşdırdığı üçün hökuməti məhkəməyə verir. Natalaşvilinin sözlərinə görə İctimai Təzyiq və Leyboristlər Partiyasının mübarizəsi nəticəsində Şəhər Məhkəməsi Tbilisi, Batumi, Zuqlidi, Kutaisi, Rustavi şəhərlərində bələdiyyə nəqliyyatının dayandırılması ilə bağlı davanı qəbul etmək məcburiyyətində qalıb. Gürcüstan Prezidenti hökumətin Avropa İttifaqı kreditindən imtina qərarını anlaşılmaz adlandırır. Bu barədə Salim Zurabişvili Orbelyan Hisarəndə keçirdiyi brifinqdə bildirib. O, beynəlxalq borcun azaldılmasının bugün öz vətəndaşlarının böhran vəziyyətindən daha çox prioritetə çevrilməsi nə demək olduğunu aydınlaşdırmadığını söylədi. Prezidentin bəyanatından sonra siyasi qiymətləndirmələr verildi. Başnazir Gürcüstan prezidentinin tənqidlərinə cavab verir. İraqli Qaribaşvilinin sözlərinə görə Gürcüstan hökuməti nə vaxt kredit götürmək və nə vaxt götürməmək qərarına özü gəlməlidir. O bildirib ki, hökumət xarici borcun tədricən azaltmaq qərarına gəlib və ölkə üçün problem yaradacaq kreditləri almaqdan imtina edib. Başnazirin sözlərinə görə prezidentin bu mövzuda kifayət qədər məlumatı yoxdur. Buna görə hökumət idarəsi ona əlavə məlumat verməyi planlaşdırır. Gürcüstan prezidenti hökuməti Avropa İttifaqı kreditindən imtina etdiyinə görə tənqid etdi. ABŞ-ın Gürcüstandakı səfirliyindən verilən bəyanatda Amerika Birləşmiş Ştatları, Amerika Əfqanistan və üçüncü ölkə vətəndaşlarının təyinat yerinə təxliyə edilməsində göstərdiyi köməyə görə Gürcüstan hökumətinə bir daha təşəkkür edir. Onların fikrincə bu cəhd Amerika Birləşmiş Ştatları ilə Gürcüstan arasındakı tərəfdaşlığın başqa bir nümunəsidir və Gürcüstan rəhbərliyinin böhranları və humanitar problemləri idarə etmək qabiliyyətini vurğulayırlar. Norveç Əfqanistanın təxliyə uçuşları üçün Gürcüstana təşəkkür edir. Ölkələrinin diplomatları arasında telefon danışığı oldu. Norveçin Xarici İşlər Naziri Əfqanistandan mülki şəxslərin və hərbiçilərin təcili təxliyəsi və geniş miqyaslı humanitar proseslərin idarə edilməsi Gürcüstanın ölkəmizdəki mühüm rolunu vurğuladı. İşğal xəttinin daha bir qanunsuz hərəkəti fakt dövlət təhlükəsizlik xidməti tərəfindən təsdiqlənir. Dövlət təhlükəsizlik xidmətinin sözlərinə görə hadisə avqustun 22-sində baş verib. İşğal rejiminin nümayəndələri sərhəddə qanunsuz sərhəddi bildirən baner quraşdırdılar. Rəsmi məlumata görə dövlət təhlükəsizlik xidməti dərhal qaynar xətti işə salıb. Qeyri-qanuni sərhədləşmənin bütün halları, insidentlərin qarşısının alınması və müdaxilə mexanizmi çərçivəsində eləcə də Cenevrə beynəlxalq müzakirələrində nəzərdən keçirilir. Lilovakyan majoritar namizədi Media Metrovelik Epşecə küçəsi bir ünvanında bina tikilməsinə itiraz edir. O, icazə verilmən əmsal səbəbi ilə qanunsuz olan 15 may 2020-ci il tarixli bitməmiş tikintinin tamamlanmasına icazə verildiyini söylədir. Onun sözlərinə görə, Epşecədə davam edən tikintidən zərər çəkən 190 ailə mənzillə təmin olunacaq. Lakin, şəhərin davamlı inkişaf məsələsinə görə əlavə ailələr zərər görəcək. Yeraltı bazarın tacirləri Tbilisi Sakrebulusunun Leyboristlər Partiyası sədrliyinə namizədi Laşa Çıxartışvili və digər təşkilat nümayəndələri ilə birlikdə vağzal meydanında miting keçirlər. Onlar icarə vergisinin yarılanmasını tələb edirdilər aksiya çərçivəsində. Bu, sizə bugünlük çatdıracağım son xəbəridir. Sizinlə bazar ertəsindən kimi sağolaşıram. Sağ olun, salamat qalın.